Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Yeni iş gününə başlayırıq və bu iş günündə hər birinizə uğurlar arzu edirik. İşgüzar səhər səfirdədir və bu saat ərzində, təxminən 3 saat ərzində ən son məlumatları biz sizə çatdırmağa çalışacağıq. Eyni zamanda hər birimizi düşündürən, narahat edən mövzularla bağlı geniş müzakirələr olacaq və bununla bağlı qonaqlarımız, ekspertlərimiz efirimizi artıq dəvət etmişik. Beləliklə, efirdə İşgüzar səhərdir. Sabahın xeyir olsun, Cinara. Sabahın xeyir olsun, Rasim. Sabahınız xeyirli, uğurlu açılsın. Dəyərli izləyicilərimiz, AL24-də İşgüzar səhərə baxırsınız və yaxın 3 saat ərzində günün əsas xəbərlərinin müzakirəsi ilə qarşınızda olacaq. Amma gəlin, ilkin olaraq anonslara nəzər yetirək, görək, verilişimizin birinci hissəsində hansı mövzulara toxunacaq? Günün ən çox danışılan, müzakirə edilən məsələlərdən biri də təbii ki, dövlət başçısının Zəngilana səfəri oldu və səfərin detalları ilə bağlı bir sıra mövzuları ətraflı ekspertlərlə danışacaq. Gender əsaslı zorakılıq hallarına qarşı mübarizədə hansı effektiv metodlardan istifadə edə bilərik? Elə İşgüzar Səhərin studiyasında bu məsələni də müzakirə edəcəyik. Xüsusilə də bilirsiniz ki, dünəndən etibarən ən aktual məsələlərdən biridir. Və dünya həm də ölkəmizə dair çox maraqlı, önəmli xəbərlər var. O xəbərləri də istəyərik ki, biz media gündəmində sizə təqdim edək. İlk xəbərimiz elə Fransa ilə bağlıdır. Bu ölkənin İqtisadiyyat və Maliyyə Naziri Bruno Le Maire-ə görə gələn il ərzində enerji və müxtəlif malların qiymətləri artmaqda davam edəcək. Bu barədə nazir BFM TV kanalının efirində danışarkən deyib və nazir qiymət artımının polad, alüminium, taxta, neft məhsulları və qaz qıtlığı ilə əlaqəli olduğunu vurğulayıb. Həmçinin ölkədə enerji qiymətlərinin artımı sahibkarlıq və sənaye sahələrində də fəsadlar yaradıb. Ölkədə bəzi fabriklər və zavodlar elektrik enerjisi daha olduğu üçün bağlanır. Belə fabrik və zavodlar üçün artıq seçim olmadığı da bildirilir. Buna görə də Le Maire iqtisadi vəziyyətdən ən çox təsirlənən ailələrə kömək etmək üçün məqsəd yönlü tədbirlərin tərəfdarı olduğunu da vurğulayıb. Bəli, dəyərli izləyicilərimiz, media gündəmində yer alan xəbərlərə diqqət yetiririk. Estoniyada Sağ Liberal İslahat Partiyası oktyabrın 17-sində keçirilən yerli seçkilərdə onlayn səs vermədə ən çox səs toplayıb. Bu barədə IRR portalı məlumat yayıb. Seçkilərdə ümumilikdə 263 mindən çox insan internet vasitəsilə səs verib. Bu da rekord göstəricidir. Səslərin böyük əksəriyyətini, yəni 64.459 səsi hakim koalisiya rəhbərliyi edən Liberal İslahat Partiyası qazanıb. Rus dilli seçiciləri maraqlarını müdafiə edən Mərkəz Partiyası 42.748 səs toplayaraq internet səs verməsində ikinci yeri tutub. Səs vermədə seçicilərin 54,7% iştirak edib. İndi isə təşkil edərdim dünyanın koronavirus mənzərəsinə bir daha nəzər yetirək. Ümumi mənzərə yaxşı deyil. Elə Rusiyada koronavirusun delta mutasiyasının yeni versiyası olan E4.2 ştamı aşkarlandı. Eyni zamanda şimal qonşumuz virusa yoluxma sayının azalması istiqamətində də məhdudlaşdırıcı tədbirləri tətbiq etmək niyyətindədir. Paytaxt Moskva və ətraf əraziləri əhatə edəcək məhdudlaşdırma tədbirləri əsasən vaksinasiyadan keçməyən vətəndaşlara şamil olunacaq. Bundan başqa 30 oktyabr, 7 noyabr tarixlərində Rusiyada artıq qeyri-iş günü elan oldu və bununla bağlı hökumət qərarını verib. Çexiya ilə bağlı da xəbərimiz var. Çexiyada koronavirusa yoluxma hallarının kəskin artması səbəbi ilə hökumət bir sıra epidemiya əleyhinə tədbirləri sərtləşdirmək qərarına gəlib. Xüsusilə qapalı məkanlarda tibbi maska taxmaq məcburi olacaq. Bunu ölkənin Səhiyyə Naziri Adam Vojtek jurnalistlərə açıqlamasında bildirib. Nazir əlavə edib ki, eyni zamanda peyvənd sertifikatlarına nəzarət də gücləndiriləcək. Yeni qərar oktyabrın 25-dən qüvvədə olacaq və noyabrın 1-dən isə kafe restoranlarda dövlət və özəl müəssisələrdə çalışanlar peyvənd sertifikatı tələb ediləcək. Görünür, artıq payızın gəlməsi ilə havaların soyuması ilə əlaqədar olaraq bir çox ölkələrdə artıq infeksiya sürətlə yayılmağa başlayıb və məhdudiyyətlərin də tətbiqi zəruri olub. Artıq bizdə də, Azərbaycanda da məktəblərdə, universitetlərdə sürətli şəkildə virusun yayıldığının şahidi oluruq. Yəqin ki, müəyyən tədbirlərin görülməsi zəruri olacaq. Hindistan isə ölkəyə giriş qaydalarını yenidən nəzərdən keçirir. Bununla bağlı ölkənin Səhiyyə Nazirliyi məlumatı yayıb.
Yeni giriş qaydalarına görə xarici səyahətçilərə 30 günlük müddətə bir dəfəlik adi və elektron turist vizalar veriləcək. Onlar bu viza əsasında yalnız hava və ya dəniz yolu ilə ölkəyə daxil ola biləcəklər. Eyni zamanda Hindistana gəlmək istəyənlər Air Suvita portalına qeydiyyatdan keçməli və səfərdən 72 saat əvvəl koronavirusa qarşı mənfi test cavabını əlavə etməlidirlər. Yalnız mənfi test nəticələri əvvəlcədən portala yüklənmiş şəxslər təyyarəyə minə biləcəklər. Qeyd edək ki, yeni qaydalar oktyabr ayının 25-dən etibarən qüvvəyə minəcək. Bir sözlə Rasim, bir sıra yeni qaydalar tətbiq olunacaq və deməli, bir çox ölkələr artıq məhdudiyyətlərin tətbiqinə başlayıblar. Az öncə də vurguladığım kimi, bu virusun sürətlə yayılmasından və yeni ştamların ortaya çıxmasından irəli gəlir. Son olaraq, manşet xəbərlərində yer alan bir xəbər də təqdim eləmək istəyərdik. Cari il ərzində Birləşmiş Ştatlar Sərhəd və Gömrük Xidməti sərhədi qanunsuz keçmək istəyən 1,7 milyon miqrantı saxlayıb. Qeyd olunub ki, bu 1986-cı ildən bəri rekord göstəricidir. Miqrantların 608 mini Meksikadan, 657 mini Mərkəzi Amerikadan, 367 mini isə Cənubi Amerikadan gəlib. Deməli, Birləşmiş Ştatlar da miqrant böhranı ilə üz-üzədir. Bu da nəticələr onu deməyə əsas verir ki, miqrant böhranı böyüyür. Hansı səbəbdən həmin ölkəyə gedirlər və yaxud da dünyada baş verən bir çox müharibələrin nəticəsində miqrant böhranı hansı səviyyəyə gələcək doğrusu dünyanı da düşündürən ən ciddi suallardan biridir. Çünki bir çox ölkələr, məsələn, Əfqanistan kimi ölkələr artıq yaşanılmaz hala gəldikdə məcbur olaraq həmin sakinlər başqa ölkələrə üst tuturlar. Bu zamanda bu formada bir nəticələr görürük. Bəli, manşet gündəmini biz sizə çatdırdıq və bu mövzularla bağlı ətraflı müzakirələrimiz də olacaq və yeni xəbərlər olduqca sizə təqdim edəcəyik. İndi isə sosial şəbəkələrdə ötən gün ərzində daha çox paylaşılanlar nə oldu? Bu haqda istəyərdik çatdıraq. Əlbəttə ki, Azərbaycan Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva bildiyimiz kimi Zəngilan rayonunda səfərdə oldular. Səfərdən fotolar var, elə o fotoları istəyərdik biz sizə təqdim edək. Bəli, elə bu barədə geniş şəkildə danışacağıq. Səfərin məqsədi təbii ki, bəllidir, amma verilən açıqlamalara dair də studiyamızda müzakirəmiz olacaq və Prezident anons da etdi, söylədi ki, bu ilin axırına, gələn ilin əvvəlinə kimi yəqin ki, Zəngilanlıları biz Zəngilana köçürəcəyik. Bu da kifayət qədər yaxşı xəbərdir. Deməli, artıq bir neçə aydan sonra Zəngilanlılar elə həmin əraziyə gedə biləcəklər və doğma torpaqlarında yaşaya biləcəklər. Sosial şəbəkədə yayılan digər xəbərlərə də diqqət yetirək. Doğma Zəngilanda Azərbaycan muğamının valehedici sədaları səslənib. Bu barədə vitse-prezident Mehriban Əliyeva sosial şəbəkə hesabında paylaşıb. İran şirkəti nəhayət ki, İran şirkətlərinin Qarabağa daxil olunmasına qadağa qoyuldu və bununla bağlı hökumət artıq qərar verib. Qərar nədən ibarətdir və onu sizə təqdim edək. Dediyimiz kimi, qonşu ölkə yük maşınlarının Qarabağa qanunsuz daxil olmasına artıq qadağanı tətbiq etdi. Ötən günün media və sosial şəbəkə gündəminin elə əsas müzakirə mövzularından biri də məhz bu məsələ oldu. Qeyd edək ki, Azərbaycan tərəfi torpaqlarımıza qanunsuz səfər edən və ticarət aparan İran şirkətləri barədə dəfələrlə xəbərdarlıq ünvanlamışdır və hökumət bunu nəzərə alaraq artıq həmin daşıyıcı şirkətlərin də bu Qarabağa daxil olması ilə bağlı qayda qəbul etdi və qadağa tətbiq elədi.
Bəli, təbii ki, bu barədə də danışacağıq. Studiyamızda müzakirəmiz olacaq. Ekspertlər bu məsələni də şərh edəcəklər. Bugünə kimi biz İranla bağlı bir çox qərarlarda biraz yumşaq davranmağa çalışmışdıq. Qonşuluğu nəzərə alaraq, amma İranın da həmin ərazilərə yük maşınları vasitəsilə nə daşıdığını çox gözəl bilirik və bu barədə də dəfələrlə rəsmi qurumlar tərəfindən də açıqlamalar verilib. Deməli, belə olan halda müəyyən məhdudiyyətlərin də tətbiqi zəruridir. Sosial şəbəkələrdə yayılan digər xəbərlərə də gəlin birlikdə diqqət yetirək. Birləşmiş Ştatların sabiq prezidenti Donald Trump yeni sosial media yaradacağını açıqlayıb. Bu barədə onun oğlu kiçik Donald Trump Twitterda məlumat paylaşıb. Sosial şəbəkənin bu adı Truth Social-dır və gələn il istifadəyə veriləcək. Donald Trump'ın bu addımı digər sosial şəbəkələrə qarşı müharibə elanı kimi qiymətləndirilir və qeyd eləyək ki, sabiq prezidentin Facebook və Twitter profilləri Joe Biden'ə məğlub olduğu prezident seçkiləri dövründə bağlanmışdı. Belə, dəyərli izləyicilərimiz, sosial şəbəkələrdə yer alan xəbərləri təqdim etdik, amma dünəndən etibarən ən çox müzakirə edilən məsələlərdən biri də qadın zorakılığı və buna qarşı görüləcək tədbirlərdir. Biz verilişimizin birinci hissəsində bu barədə müzakirə aparacaq, amma bəzi deputatların da açıqlamaları var idi. Doğrusu, sosial şəbəkələrdə də rezonans doğurmuşdu və Musa Quliyev söyləmişdi ki, kişilər ev işlərini gördüklərinə görə qadınlara pul ödəməlidirlər. Doğrusu, biz belə bir cəmiyyət də istəmirik. Biz qadın və kişilərin bərabər olduğu bir cəmiyyət istəyirik, amma ev işlərini qadınların görməsini və buna görə kişilərin onlara pul ayırmasını da istəmirik. Yəni, millət vəkilindən belə bir açıqlama doğrusu eşitmək istəməzdik. Komitə sədri Musa müəllimin açıqlaması doğrudan da elə ötən gün sosial şəbəkələrdə geniş müzakirə mövzusu oldu. Belə bir qayda ola bilər o qayda. Onunla bağlı qanun necə qəbul olunacaq, necə tətbiqi həyata keçiriləcək? Yox, təbii ki, belə bir qaydanın rəsm qəbul olunması məntiqli deyil və yəqin ki, də heç belə bir qərar müzakirəyə də çıxarılmayacaq. Amma çox təəssüflər olsun ki, bəzi hallarda gender bərabərliyindən danışanda bunu fərqli şərh edirlər. Yəni, məsələ qadınların çalışması və kişilərin buna görə onlara pul ödəməsi deyil. Məsələ hüquqların bərabər olmasıdır. Sosial, iqtisadi, siyasi hüquqların bərabər olmasıdır. İdarə etmədə hər ikisinin təmsil edilməsidir və bəzi hallarda deputatlardan da belə şərhlər gəldikdə bu səbəbdən bu məsələlər də sosial şəbəkələrin gündəminə çevrilir. Elə dünən parlamentin digər komitəsində məişət zorakılığı ilə bağlı geniş müzakirələr aparıldı və deputatların fikirlərinə, iradlarına diqqət yetirsə, həqiqətən də bu problem təəssüflər olsun ki, ölkəmizdə var və problemin qarşısını almaq üçün yeni qanunların qəbuluna ehtiyac var. Yəqin ki, biraz sonra elə həm millət vəkilləri bununla bağlı danışacaqlar və mütəxəssislər də məlumat verəcəklər, nə etmək lazımdır. Təbii ki, bu barədə geniş şəkildə danışacağıq, çünki az öncə də anonsunu etdiyimiz kimi verilişimizin birinci hissəsində həm də qadın zorakılığına qarşı hansı tədbirlər görülməlidir qanunvericilikdə, buna dair boşluqlar nələrdir, geniş şəkildə müzakirəmiz olacaq, amma daha öncə biz Zəngilan səfərindən danışmalıyıq, çünki zəngilanlılar böyük səbirsizliklə gözləyirlər və dünən anons edildi və söylənildi ki, az öncə də qeyd etdiyim kimi bu ilin sonuna, gələn ilin əvvəlinə qədər prezident dedi ki, çalışacaq ki, zəngilanları həmin əraziyə köçürək və xatırladaq ki, tamaşaçılara bugün həm də Mincivan qəsəbəsinin azadlığından bir il ötür. Bu səbəbdən bugün həm də ötən ilin bugünü həmin hadisə baş vermişdi. Yəni, Mincivan qəsəbəsi azad olunmuşdu. Bu hadisə ilə də əlamətdardır. Müzakirə edəcəyimiz mövzular çoxdur. Bu səbəbdən də təklif eləyərdim ki, çox uzatmadan keçək elə müzakirəyə. İstərdik qonağımızla bu məsələni müzakirəyə. Siyasi elmlər üzrə fəlsəfə doktoru Mətin Məmmədli bizim efirimizin qonağıdır. Mətin müəllim, xoş gördük. Buyurun, zəhmət olmasa studiyamıza, xoş gördük sizi. Bəli, buyurun. Mətin bəy, elə ilkin olaraq biraz əvvəl anlaşıldığınız kimi dövlət başçısının Zəngilana səfərindən danışaq. Səfərdə yenə də bir sıra mesajlar həm yerli, həm dünya ictimaiyyətinə ünvanlandı. Ümumiyyətlə, bu cür səfərlər, xüsusən bu səfərin, yəni Zəngilan iki ölkə ilə artıq sərhəddir, verdiyi mesajlar əslində nə deməkdir? Əvvəla dəvətə görə təşəkkür edirəm. Ümumiyyətlə, cənab prezidentin işğaldan azad olunmuş bölgələrə səfərlərinin olduqca mühüm siyasi və mənəvi əhəmiyyəti var. O cümlədən də qeyd etdiyiniz kimi, dünən cənab prezident Zəngilana səfər edib və Zəngilanın azad olunmasının il dönümü günündə bu səfəri reallaşdırıb. Təbii ki, səfər həm rəmzi xarakter daşıyır, yəni il dönümünə təsadüf edir, eyni zamanda da cənab ölkə başçısı bu səfər müddətində vacib siyasi açıqlamalar
vermişdi və bu açıqlamalarda mən ikisini xüsusilə qeyd etmək istəyirəm. Birincisini sizin də qeyd etdiyiniz kimi artıq bu ilin sonlarında və gələn ilin əvvəllərində bir qrup məcburi köçkün vətəndaşımız, Zəngilandır məcburi köçkün vətəndaşımız öz doğma el obalarına qayıdacaqlar və bu qayıdış prosesi də ağıllı kənd layihəsi çərçivəsində reallaşdırılacaq. Hesab edirəm ki, bu xəbər böyük qayıdış prosesi ilə bağlı, yəni işğaldan azad olunmuş bölgələrimizə böyük qayıdış prosesi ilə bağlı bir xoş bir müjdədir ki, Prezident dünən bunu elan elədi və düşünürəm ki, qısa müddətdən sonra artıq bizim işğaldan azad olunmuş digər bölgələrimizdə də həyat tədricən bərpa olunacaq, digər bölgələrimizdən də didərgin düşmüş məcburi köçkünlərimiz öz yurtlarına qayıdacaqlar. Yəni, ilk növbədə Prezidentin məlum açıqlamasını belə qiymətləndirərdim. Və Prezident qeyd elədi ki, Sovet dövründə Zəngilanda hava limanı yox idi, amma artıq olacaq. Həmçinin vurguladı ki, Zəngəzur dəhlisi məsələ yolları göstərdi və söylədi ki, artıq Zəngəzur dəhlisi ilə bağlı məsələlər yavaş-yavaş öz həllini tapır. Doğrudur, biz hələ ki, ictimaiyyətə tam bu barədə məlumat verməmişik. Yəni, bu barədə tam olaraq məlumat verilməyib, amma bildirildi ki, Zəngəzur dəhlisi ilə bağlı artıq işlər aparılır və bu onu göstərir ki, tezliklə bu layihədə icra olunacaq. İstəyərdik elə Zəngəzur dəhlizindən də danışaq. Çünki bilirik ki, bugün Ermənistan alternativ yollar axtarışındadır. İrana bununla bağlı təklif edir, hətta Rusiyaya da təklif edir, maliyyə dəstəyi almağa çalışır və Gürcüstanla da əməkdaşlığı da maraqlıdır. Amma Azərbaycan Zəngəzur dəhlizini açmaq istəyir. Öncə qeyd etmək istərdim ki, Zəngəzur rayonu özünün gözəl təbiəti ilə və yeraltı, yerüstü sərvətləri ilə deyil, həm də coğrafi yerləşməsi ilə seçilir və bu baxımdan Azərbaycan dövləti bu rayona, bu bölgəyə xüsusi həssaslıqla yanaşır, diqqətlə yanaşır və perspektivdə və hesab edirəm ki, yaxın perspektivdə Zəngəzur dəhlizinin açılması Zəngilan rayonunun geostrateji əhəmiyyətini daha da artıracaq. Və Cənab Prezident dünənki açıqlamasında da qeyd etmişdir ki, artıq Zəngilanda logistik nəqliyyat mərkəzi və digər infrastruktur layihələri reallaşdırılır və bu istiqamətdə böyük işlər görülür və hesab edirəm ki, bu işlərin görülməsi ilk növbədə Zəngilanın geostrateji mövqeyi ilə, əhəmiyyəti ilə bağlıdır. Və bir məqam da qeyd etmək istərdim ki, ötən il 44 günlük vətən müharibəsində də Zəngilanın azad edilməsi bizim üçün böyük əhəmiyyət daşıyırdı. Yəni, 130 kilometrlik İran-Azərbaycan sərhədi bildiyiniz kimi Erməni Silahlı Qüvvələr tərəfindən zəbt olunmuşdu, işğal olunmuşdu və biz Zəngilanı azad etməklə ilk növbədə həmin sərhəd zolağını, 130 kilometrlik işğal altında olan sərhəd zolağını azad etdik və böyük qələbə idi, yəni 44 günlük vətən müharibəsində böyük uğuru idi, bizim üçün strateji əhəmiyyət daşıyan uğuru idi və qeyd etdiyiniz kimi bu gün də Zəngilanda belə bir böyük layihələr reallaşdırılır və bu layihələr hesab edirəm ki, bayaq da qeyd etdiyimiz kimi yaxın perspektivdə Zəngəzur dəhlizin açılması ilə daha da işlək vəziyyətə düşəcək. Və Zəngəzur dəhlizin açılması ilə bağlı onu da qeyd etmək istərdim ki, son zamanlar baş verən hadisələrdə, proseslərdə bu dəhlizin açılma ehtimalını artırır. Məsələn, bu ayın 15-də MDB dövlət başçılarının video konferansı keçirilmişdi və orada Ermənistan baş naziri Paşinyan dəhlizin açılmasında maraqlı olduqlarını, etiraz etmədiklərini bəyan etdi. Hər halda bu 44 günlük vətən müharibəsindən sonra düzdür, Ermənistan ziddiyyətli mövqe sərgiləyir bununla bağlı. Ancaq son olaraq, son proseslər bunu deməyə əsas verir ki, yəni Ermənistanda da artıq Zəngəzur dəhlizinin açılması reallığını qəbul edirlər və dünən də Cənab Prezident baş bununla bağlı Zəngilan rayonunda açıqlama verdi. Azərbaycan Prezidenti elə Zəngilanda da açıqlama verərkən xüsusilə elə bu dəhlizə toxundu və hesab etdi ki, bildirdi ki, digər ölkələr, qonşu ölkələr, region ölkələri də bu dəhlizdən istifadə edərək də kifayət qədər gəlir əldə edə bilərlər. Amma İran tərəfi indiyə kimi Qarabağa qanunsuz yüklərin daşınması ilə məşğul olurdu və bildiyimiz kimi bu çox böyük bir qalmaqala səbəb oldu və Azərbaycan tərəfi buna qadağa qoydu. Və nəhayət ki, dünən elə İranın Daşımalar Baş İdarəsi bununla bağlı öz qərarını verdi
və hesab edir ki, artıq İranın dövlət sərhədindən kənardan Azərbaycan torpaqlarına hər hansı bir yükün daşınması Azərbaycanın ərazi bütövlüyünün pozulmasıdır deyə. Yəni bu çoxdan biz bu bəyanatı gözləyirdik. Əslində bu çıxış, bu bəyanat nədən xəbər verir? İlk növbədə ondan xəbər verir ki, artıq İran hökuməti hesab edirəm ki, dünənki qərarı ilə, yəni qeyd etdiyiniz kimi Qarabağ bölgəsinə İranın qanunsuz yük daşınmalarını qadağan edən qərarı ilə iki ölkə arasında yaranmış vəziyyət gərginliyi yumşaltmaq cəhdi göstərir. Yəni bu istiqamətdə müəyyən addımlar atır ki, iki ölkə arasında gərginlik azalsın. Ancaq hesab edirəm ki, bu addımlar iki ölkə arasında tamamilə bu problemlərin, gərginliyin aradan qaldırılmasını tam kömək edə bilməz. Bunun üçün hesab edirəm ki, İranın ölkəmizə qarşı, ölkəmizə münasibətdə ümumiyyətlə strateji yanaşması dəyişməlidir və bu strateji yanaşma dəyişməsə hesab edirəm ki, gələcəkdə də bu ölkə arasında mütəmadi olaraq problemlər çıxa bilər. Ancaq ümumiyyətlə dünənki qərarı mən müsbət pozitiv hesab edirəm. Hesab edirəm ki, bu regionda müəyyən mənada münasibətlərin nizamlanmasına, gərginliyin azalmasına tövbə verə bilər. Hesab edirsiniz ki, bu gərginliyin azalmasına tövbə verə bilər, amma digər tərəfdən daha da gərginləşdirə də bilər. Çünki İran tərəfinə qarşı atılan bu addımlar və təbii ki, haqlı olaraq atılan bu addımlar onların qəzəbinə səbəb ola bilər. Çünki biz bilirik ki, onlar 30 ilə yaxın müddət ərzində həmin ərazilərdən hansı məqsədlərlə istifadə ediblər. Müharibə dövründə də silah daşınmasına dair hər zaman iddialar olub və İran tərəfi bunu inkar eləsə də biz nəticələri görmüşük və bu müddət ərzində də yenə də ora daşınan yüklərin tam olaraq nədən ibarət olduğunu bilmirik və şübhələr də mövcuddur. Bu səbəbdən də bu addımlar atılıb. Deməli, İranın bu istiqamətdə qarşısına bir səhv çəkilib. Belə olan halda İran Ermənistanla münasibətlərini hansı müstəviyə gətirə bilər və Azərbaycanla münasibətlər hansı həddə çata bilər? Hesab edirəm ki, İran 2-ci Qarabağ müharibəsindən sonra bölgədə yaranmış yeni geosiyasi reallıqları qəbul etməlidir və gərginliyin yaranmasının əsas səbəblərindən də biri məhz İranın bu reallıqları qəbul etmək istəməməsi idi. Və artıq İran gördü ki, ölkəmizə qarşı hədə dilində danışması, təhdid dilində danışması həm cəmiyyət olaraq, həm dövlət olaraq bizim tərəfimizdən adekvat reaksiya doğurdu və yəqin ki, İran hökuməti, hakimiyyəti artıq anlayır ki, ölkəmizlə bu dildə, təhdid dilində, hədə dilində danışmaq olmaz. Və Ermənistanla münasibətlərində də hesab edirəm ki, İran artıq Azərbaycan amilini nəzərə almağa borçludur, məcburdur. Nəinki Azərbaycan hökumət, Azərbaycan Respublikasının cümlənin daxilində yaşayan 10 milyonlarla Azərbaycanlı amilini, faktorunu nəzərə almağa borçludur. Hər halda hesab edirəm ki, İranın dövlət maraqları da, Cənubi Qafqazla bağlı maraqları da bunu tələb edir. Son günlər qərb elə birbaşa Birləşmiş Ştatlar regiona birbaşa müdaxilə deyək və yaxud da ki, baş verən proseslərə münasibət göstərir. Elə dünən Azərbaycan Xarici İşlər Nazirinin Birləşmiş Ştatların dövlət katibinin müşaviri ilə telefon danışığına diqqət yetirsək, Birləşmiş Ştatlar rəsmisi qeyd elədi ki, biz iki ölkə arasında, Azərbaycan və Ermənistan arasında problemin həll olunmasında birbaşa vasitəçi olmağa hazırıq. Sizə söhbət hansı vasitəçilikdən gedir? Əvvəla hesab edirəm ki, Amerika Dövlət Katibinin köməkçisinin, Avropa və Arasiya məsələləri üzrə köməkçisinin bizim Xarici İşlər Nazirliyi ilə telefon danışığı hesab edirəm ki, bizim milli maraqlarımıza və müstəqilliyimizin müdafiəsinə yönələn bir diplomatik jestdir. Yəni, bildiyiniz kimi, regionda kifayət qədər gərgin mühit formalaşıb və belə bir zamanda Amerika Dövlət Katibinin köməkçisinin bizim Xarici İşlər Nazirliyi ilə telefon danışığı məhz hesab edirəm ki, belə bir diplomatik jest kimi dəyərləndirilə bilər. Vasitəçilik haqqında danışarkən təbii ki, Amerika Birləşmiş Ştatları onsuz da ATƏT-in Minsk qrupunun həmsədri kimi bu illər ərzində vasitəçilik missiyasını həyata keçirib və bugünə qədər, yəni 2020-ci ilin sentyabrına qədər bu vasitəçilik missiyası həm Birləşmiş Ştatların həmsədri olduğu Minsk qrup, həmçinin digər Rusiya və Fransa da bilirsiniz ki, həmsədirdir, uğursuzluqla nəticələn və bugündən sonra nələr bizə təklif oluna bilər problemlərin həlli ilə bağlı. Çünki Azərbaycan rəsmi olaraq münaqişənin bitdiyini elan edir və Qarabağda yaşayan ermənilərə hər hansı bir status verilməyəcəyini açıqlayır və bundan sonra hansı təklifləri bizə verə bilərlər, açığı mənim üçün biraz müəmmalıdır. Amma
Bugün 3+3 formatı müzakirə olunur. İran, Gürcistan, hətta Ermənistan da bu formatla bağlı suallar var. Amma eyni zamanda həm İran, Rusiya və Ermənistan mətbu orqanlarına biz fikir versək, nə daha çox danışılır? 3+3 formatı özünü doğrusa daha yaxşı olar. Artıq 3+4 format var, yəni Qərb Birləşmiş Ştatları da var. Bu isə prosesi daha da uzadacaq, daha geniş problemlər yarada bilər. Sizin fikriniz nədir? Mənim fikrimcə hər iki ideya, hər iki təklif hesab edirəm ki, reallaşsa bölgədə bütövlükdə həm təhlükəsizliyə, həm ümumi rifaha xidmət etmiş olar. Ancaq həm 3+3 formatının, həm siz qeyd etdiyiniz kimi 3+4 formatının hazırda reallaşması imkanları bir qədər açığın deyək ki, şübhəli görünür. Mən skeptik yanaşıram. Çünki hal-hazırda Azərbaycanla İran arasında münasibətlər gərginləşib. Gürcistanla Rusiya arasında münasibətlər olduqca bilirsiniz ki, artıq 2008-ci ildən sonra xüsusilə gərgin xarakter daşıyır. Yəni münasibətlər aşağı səviyyədədir. Və belə bir regionda geosiyasi konjunkturanın mövcud olduğu vəziyyətdə, geosiyasi konjunkturada altılıq formatının və yaxud da ki, qeyd etdiyiniz formatın yaxın dövrlərdə reallaşacağını açığını mən gözləm. Amma ancaq ola bilər ki, orta perspektivdə və bir qədər uzaq perspektivdə bu ideyalar reallaşsın. Təşəkkürümüzü bildiririk sizə. Studiyamızın qonağı olduğunuza görə və aktual mövzular ətrafında fikirlərinizi bildirdiyiniz üçün. Oldu, mən sizə təşəkkür edirəm. Sağ olun. Belə dəyərli izləyicilərimiz, siyasi müstəvidə baş verən hadisələri ekspertimiz geniş şəkildə şərh etdi və istəyərdik ki, digər məlumatları təqdim edək. Daha doğrusu, ötən ilin bugünü yaşanan hadisələrə bir daha diqqət yetirək və görək, ötən ilin bugünü vətən müharibəsi müddətində Azərbaycan ordusu hansı sürətlə irəliyirdi. Yeni xəbərlər də gəlirdi cəbhədən, amma onunla yanaşı həm də daha öncə azad olunan ərazilərdən də görüntülər paylaşılırdı. Çünki Ermənistan tərəfi sürətli şəkildə həmin xəbərləri inkar edirdi və saat 11:19-da Cəbrayıl rayonunun işğaldan azad olunan Çələkən kəndinin də videosu paylaşıldı. Saat 12:48-də Horadiz istiqamətində Ermənistana məxsus olan pilotsuz uçuş aparatı məhv edildi. Və 14:35-də bir məlumat yayıldı. Müdafiə Naziri düşmənin döyüş meydanında atıb, qaçdığı və məhv etdiyi hərbi texnikalarının videosunu paylaşdı. Və saat 16:28-də düşmənin Füzuli istiqamətində 2, Tərtər istiqamətində isə 1 taktiki pilotsuz uçuş aparatı aşkar olundu və məhv edildi. Və axşam saat 20:17-də Müdafiə Nazirliyinin yeni bir məlumatı, daha doğrusu dövlət başçısının əhaliyə müraciəti ünvanlandı və bir sıra kəndlərin işğaldan azad olunması ilə bağlı xəbəri dövlət başçısı paylaşdı. Bunlar Füzulinin gecə gözlü, aşağı Seyid Əhmədli, Zərgər kəndləri, Cəbrayılın Bələnd, Papı, Tuluz, Hacılı, Dinli kəndləri işğaldan azad olundu. Bəli, dövlət başçısı keçən il 20:17-də növbəti azad olunan kəndlərin adını paylaşdı. Bəli, sosial şəbəkədə Twitter hesabından davamlı olaraq son məlumatları paylaşırdı dövlət başçısı və biz də hansı kəndlərin azad olunduğuna dair məlumatlar əldə edirdik. Daha sonra isə yeni bir tweet gəldi. Zəngilanın Mincivan qəsəbəsi Xurama, Xumarlı, Sarıl, Babaylı, Üçüncü Ağalı, Hacallı, Qıraq Müşlan, Üdgün, Turabad, İçəri Müşlan, Məlikli, Cahangirbəyli, Baharlı kəndləri işğaldan azad olundu deyən prezident paylaşdı. Bəs, dəyərli izləyicilərimiz, təbii ki, sosial şəbəkələrdə yayımlanan və ondan öncə Müdafiə Nazirliyinin də paylaşdığı son məlumatları təqdim etdik. Ötən ilin bugünlə ciddi şəkildə nəzər yetirdik və yaşanan hadisələri də bir daha xatırladıq. Bir daha ilə xatırladıq ki, ötən ilin bugünü həm də Mincivan qəsəbəsi azad olunmuşdu, xüsusilə əhəmiyyətli ərazilərdən biri idi. Və dediyimiz əsas məsələ daha doğrusu bir az əvvəl Çinarənin anons elədiyi bir mövzu ilə bağlı ölkəmizdə gender bərabərliyi və bu problemlər, pozulma halları, ümumiyyətlə məişət zorakılığı, qadınlara qarşı zorakılıq bu ətrafda istəyirdiyi müzakirələrimizi aparaq qonaqlarımızdan söhbət edək. Çünki Milli Məclisin dünən komite iclaslarında da əsas müzakirə mövzusu məhz bu oldu. Problemlər qabardıldı, yeni qaydaların və qanunların qəbuluna ehtiyac olduğu bildirildi. Eyni zamanda dünya ölkələrində bu problemlər hansı səviyyədədir və bu məsələ necə həll olunur? İstəyirdik qısa olaraq elə qrafiklər üzərindən onları təqdim edək, sonra qonağımızla ətraflı danışaq.
Qadınlara qarşı zorakılıq səviyyəsinin regionlar üzrə bölgüsünə nəzər yetirəcəyi söhbət 2020-ci ildən gedir. Yaxın Şərq və Şimali Afrika üzrə bu faiz 45% təşkil edir. Cənubi Asiya üzrə isə 38% rəqəm göstərilir və Şimali Amerikada bu 32%-dir. Afrikada 31%, Latin Amerikası və Karib dənizi ölkələrində 27%, Şərq Asiya və Sakit Okean ölkələrində isə bu göstərici 23%-dir. Qərbi Avropada 22%, Şərqi Avropa və Mərkəzi Asiyada isə 19%-dir. Bir daha xatırladaq ki, qadınlara qarşı zorakılıq səviyyəsinin regionlar üzrə bölgüsünü təqdim edirdik və bu bölgə 2020-ci il üzrədir. Elə bu göstəricilər də onu deməyə əsas verir ki, daha çox bu zorakılıq halları elə Şərq Afrika ölkələrində daha çox müşahidə olunur. Ən az göstəricisi Qərbi Avropa, Şərqi Avropa, Mərkəzi Asiya ölkələrdir. Digər göstəricimiz var, bu isə gender bərabəli indeksidir. 2021-ci il üzrə tərtib olunub, istərdik ki, ölkələr üzrə onu biz sizə təqdim edək. Bəli, İslandiyada bu göstərici 0,89-dur. Finlandiyada ondan biraz sonradır, 0,86. Norveçdə 0,85. Yeni Zelandiyada bu göstərici 0,84. İsveçdə 0,82. Namibiyada 0,81. Ruandada 0,81. Litva, İrlandiya və İsveçrədə isə eyni göstəricidir, təxminən 0,18. Rəsim, bəzi rəqəmləri təqdim etdik. Gəl elə bu sahənin mütəxəssisləri ilə birgə müzakirə aparaq. Bu rəqəmlər nə edir? Onunla da şərh edək. Daha sonra isə digər rəqəmləri də diqqətinizə çatdıracaq və dünyada vəziyyət necədir, hansı ölkələrdə qadın zorakılığa halları daha çox yayılıb və bunun səbəbləri nələrdir? Əslində, qanunvericilik səviyyəsində hansı işlər görülməlidir və nə üçün bu hallar bəzi ölkələrdə artır, bəzilərində isə sürətli şəkildə azalır, hansı tədbirlər görülür? Bu barədə müzakirə aparacaq və studiyamızın qonağı var. Gender Hub platformasının həm təsisçisi Məryəm xanım Məcidova bizim qonağımızdır. Buyurun, Məryəm xanım. Hər vaxtınız xeyir olsun. Xoş gördük sizi, Məryəm xanım. Elə ilkin olaraq istəyərdik ölkəmizdə Azərbaycanda məişət zorakılığı və onun həll yolları, ümumi vəziyyət bu haqda məlumat verərdiniz. Ümumi vəziyyət, ilk öncə hamınızı salamlayıram, təşəkkür edirəm dəvət üçün. Təbii ki, son hadisələr bir çox negativ hallarda göstərir. Baş verən qadın ölümləri, qadın qətilləri, daha doğrusu eyni zamanda intihar halları, sırf zorakılığa əsaslanan, zorakılıqdan yararlanan, səbəblənən intihar halları ailələrdə, cəmiyyətdə bir növ ön yargı və stereotiplər bəzən qadınların cəmiyyətdə öz rolunu tutmaqda çəkindirir, deyək, daha çox qadın, məsələn, evdə oturmalıdır, qadın uşağa baxmalıdır, qadın elmə təhsildən uzaqlaşmalıdır və s. və s. Bu da təbii ki, qanunvericilikdə elə bir şey yoxdur. Qanunvericilik qarşısında hər birimiz, yəni həm qadın, həm kişi bərabərdir və bunun heç bir halda qanunvericilikdə heç bir ziddiyyəti yoxdur. Məsələ bunun icrasındadır, yəni qanunvericilikin icrasındadır. İstər iş yerlərində, istər məktəblərdə, istər küçədə biz bir çox halda həmən o zorakılığı dedikdə bəzən yalnız döymək, öldürmək deyil. Yəni, zorakılıq eyni zamanda psixoloji təzikdir, zorakılıq eyni zamanda küçədə söz atmaqdır. Bunlar hamısı zorakılıqdır. Sadəcə cəmiyyətdə biz bunu sırf döyüb öldürəndən sonra deyirik ki, bu zorakılıq halıdır. Xeyr, yəni bu nədən qaynaqlanır? Buna qayıtmalıyıq biz. Adi atalar sözlərinə qayıtmalıyıq. Məsələn, qızını döyməyən dizini döyər, 7 oğul istərəm və yaxud qız yükü, duz yükü. Bu artıq cəmiyyətdə şur altı qadının daha da kiçik bir rol oynadığını göstərmək üçün yaradılan bir şeydir. Eyni hüquqlara hamımız malikik. Bu ayrı bir məsələdir. Amma çıxışlarımız eynidirmi? Yəni, biz Bakıda otura-otura, bəli, imkanlara çıxışımız eynidirmi? Yəni, üzdə deyə bilərik ki, imkanlar eynidir. Maaşlar eynidir, amma əslində elə deyil. Xidmət sayəsində biz baxsaq, görəcək ki, daha çox qadınlar təmsil olunur və bəzən bu kişilər tərəfindən bir balaca sərt qarşılanır ki, hara gedirik, yazılır ki, qadın axtarılır işçi kimi və yaxud qız axtarılır işçi kimi, amma bu yenə də xidmət səviyyəsindədir. Yəni, biz qərar vermə prosesində baxsaq, qərar vermədə iştirakə baxsaq, biz görəcək ki, qadınlar qərar vermədə daha az təmsil olunur. Statistikaya baxsaq, şöbə müdürlərinin statistikasına baxsaq, rəhbər vəzifədə olan qadınların statistikasına baxsaq, biz görəcək ki, bu daha azdır. Və bəzən insanlar deyir ki, yəni, yenə də bərabərliyi rəqəm kimi başa düşürlər, 5, 5, 10, 10, amma bu elə deyil. Yəni, bu mənalı təmsilçilikdən söhbət gedir. Kimin
deyək ki, sözü orada dinlənilir və yaxud doğrudan da onun dediyi fikrə hörmətlə yanaşılır. Çünki bəzən bu mavindir, buyur, bir simbolika kimi təqdim olunur ki, bizdə də qadın var, amma əslində onun sözü nə dərəcədə orada keçir, yəni biz bunu sual altına qoyuruq. Məryəm xanım, çox maraqlı məqama toxundunuz və xüsusilə də söylədiyiniz kimi idarə etmədə qərar verən tərəf olaraq qadınların təmsil olunması bugün əsas problemlərdən biridir. Bu haqda danışarıq geniş şəkildə, amma məişət zorakılığı məsələsi daha aktual olduğu üçün, xüsusilə də son günlərdə buna dair müxtəlif xəbərlər gəldiyi üçün daha çox mərkəzdə saxlamağa ehtiyac var deyə düşünürəm və bir çox hallarda bir çox insanlar hesab edirlər ki, gender bərabərliyindən danışılırsa, bu haradasa kişilərin hüquqlarının belə deyim, aşağı salınması deməkdir. Amma gender bərabərliyi dedikdə, ümumilikdə tam olaraq nə başa düşülür, bu nə deməkdir? İstəyərdim ki, ilk olaraq bunu tam olaraq izah edək. Çünki söhbət qadınların yüksəkdə olmasından getmir. Söhbət elə adından da göründüyü kimi bərabərlikdən gedir. Bəli. Yəni, kişilər bu zaman sual verirlər ki, nə etməliyik? Biz evdə mi oturmalıyıq, uşağa mı baxmalıyıq? Yəni, əslində biz bilirik ki, bir çox ölkələrdə, Norveç və digər ölkələrdə bu nümunələr də var. Cəmiyyətdəki bəs reallıqları nəzərə alaraq bütün bunları necə tətbiq eləyə bilərik? Çox sağ olun, çox düzgün vurguladınız ki, bəzən səhv anlaşılma olur və yaxud səhv təbliğat gedir, hətta bəzən çox radikal düşüncələr də səslənir, amma bu elə deyil. Yəni, heç vaxt gender bərabərliyi dedikdə biz bir cinsin və yaxud kişinin qadından üstün olduğunu və yaxud əksinə qadının kişidən üstün olduğunu vurgulamaq istəmirik, xeyr. Yəni, məsələn, siz dediyiniz kimi, onda biz neyi də evdə oturaq? Bu mesaj çox səhvdir. Yəni, burada bizim gender bərabər dedikdə demək istədiyimiz odur ki, heç kim cinsinə görə, qadın və yaxud kişi olduğuna görə cəmiyyətdən dışlanmamalıdır. Diskriminasiya məruz qalmamalıdır. Bizim cəmiyyətdə əfsuslar olsun ki, kişilərdən gözləntilər çoxdur. O gözləntilər sadalaya bilərəm. Oğlan ağlamaz, kişi agresiv olar, kişi ağlamaz, kişi pul gətirməlidir, canın çıxsın. Evə pul gətir, yəni bu cür cümlələri biz çox eşidirik və yaxud yaşama statistikasına baxsaq, kişilər daha tez dünyasını dəyişir. Niyə görə? Çünki həmən o iqtisadi yük, iqtisadi stres məhz kişilərin üzərində olur. Və ailələrdə kişilərdən o qədər gözlənti var ki, artıq biz deyəndə ki, bərabər imkanlar, bərabər hüquqlar, kişilər də qayıdır, deyir ki, onda bəs mənim bərabər hüquqlarım, bəs mənim bərabər haqlarım. Yəni, biz yalnız bir tərəfli baxmamalıyıq gender bərabərliyinə. Gender bərabərlik sosial-iqtisadi bir məsələdir. Yəni, bu təkcə, deyək ki, hüquqlar perspektiv, sosial bir məsələ ilə bitmir. Bu, eyni zamanda iqtisadi məsələdir. Yəni, biz hər iki ailə üzvü, həm qadın, həm kişi işləyərsə və yaxud maliyyə çıxışı olsa, həm dövlətdə, həm ailəyə biz görür nə qədər əlavə dəyər gətirmiş oluruq. Yəni, biz buna belə baxmalıq, biraz elmi yanaşmalıyıq. Bu, yalnız məhşət səviyyəsində qalmamalıdır. Və məhşət zorakılığı dedikdə, məsələn, biz hətta bu iqtisadi zorakılıq, psixoloji, fiziki, cinsi, bunu 4 növü var məhşət zorakılığı. Və biz bəzən görürük ki, qadınların maaş kartları əlindən alınır. İstər rəhbərləri tərəfindən, istər ailədəki qaynana, yoldaş tərəfindən ki, sən qadınsan, sən bilmirsən pul necə xərcləmək lazım. Yəni, bu cür hallarla belə bizə müraciət olur ki, mən bilmirəm nə edim, mən maaş kartımı qaynana əlindən alır, yoldaşım əlindən alır. Və yaxud qaynana icazə vermir ki, həyat yoldaşı ilə xanım, məsələn, həkimə getsin və yaxud parka getsin. Bir icazə almalıdır biz, böyüklərdən icazə almalıq, daha sonra getməli. Yəni, okey, Bakının mərkəzində bu çox da müşahidə olunmasa, Bakının kəndlərində, rayonlarda bu haldır. Yəni, ailələr sərbəst deyil. Yəni, çünki evlənəndə də belə biz hansı cümlələr istifadə edirik valideynlər tərəfindən? Evləndirdim, ərə verdim. Yəni, bu artıq nə göstərir ki, mən o ailədə əlim var və mən o ailəni idarə edəcəm və idarə edirəm. Əfsuslar olsun ki, məhşət. Və istəyərdik ki, məhşət zorakılığı ilə bağlı ölkədəki vəziyyətə də nəzər yetirək və təbii ki, statistikada yer alan rəqəmləri tamaşaçılarımızın diqqətinə çatdıraq və məhşət zorakılığı nəticəsində baş verən cinayətlər 2020-ci il üzrə ümumilikdə 1300 nəfər olub və zərər çəkən qadınlar 75,9% təşkil edib, zərər çəkən kişilər isə 24,1% olub. Yəni, qadınların məhşət zorakılığına məruz qalmasının, qabardılmasının səbəbi də məhz bu rəqəmlərdir. 75,9% zərər çəkənlər qadınlardır. Adam öldürmə və adam öldürməyə cəhd halları ilə bağlı da cinayət məsuliyyəti var. 2020-ci ilin göstəriciləri var, onlar isə çatdıraq. Qəsdən adam öldürmə cinayət növü üzrə qurbanlar. Yenə qadınlar burada çoxluq təşkil edir, 69,5%. Kişilər isə 31,5%. Və adam öldürməyə cəhd cinayət növü üzrə zərər çəkənlərdə də yenə də qadınlar təəssüflər olsun ki, üstünlük təşkil edir və qadınlar 73,9% bundan əziyyət çəkiblər, kişilər isə 26,1%.
Dünən yeri gəlmişdən parlamentdə bununla bağlı geniş müzakirələr aparıldı və yeni qaydaların qəbul olunması da nəzərdə tutuldu. Elə Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri Komitəsində geniş müzakirələr oldu. İstər deyək ki, komitənin üzvü Sevil xanım Mikaylova ilə bu haqda ətraflı danışaq və o hal-hazırda bizimlə bağlantıdadır. Hətta söylənildi ki, universitetlərdə buna dair müəyyən dərslərin də keçirilməsi zəruridir. Yəqin ki, Sevil xanım geniş şəkildə bizə məlumat verəcək, hansı məsələlər müzakirə olundu və bundan sonraki mərhələdə, xüsusilə də 2021-ci ildən etibarən bu məsələlərə diqqət necə artırılacaq və hansı məqamlar xüsusilə diqqətə saxlanılacaq. Sevil xanım, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Xoş gördük sizi. Vaxtınız xeyir olsun, xoş gördük. Sevil xanım, məişət zorakılığı törədən şəxslərin cəzaları artırılmalıdır və dünən siz eyni zamanda sizin həmkarlarınız bu haqda geniş danışırlar, təşkilə irəli sürdülər. Söhbət hansı cəzalardan gedir? Cəzaların artırılması deyəndə nəyi nəzərdə tutursunuz? Ümumiyyət mübarizə tədbirləri nə olmalıdır? Bilirsinizmi, Azərbaycanda qanunvericiliklə məişət zorakılığı haqqında əlbəttə ki, kifayət qədər sərt tədbirlər var. Burada həbs cəza tədbirləri həyata keçirilir. Yəni, ümumilikdə götürdükdə istənilən halda məişət zorakılığı və onun fəsadları cinayət obyekti, subyekti sayılır və o lazimi formada, yəni məhkəmə orqanlarında araşdırılır və cəzalar istənilir. Amma məsələ burasındadır ki, məişət zorakılığı təkcə qanunlarla tənzimlənən və qarşısı alına biləcək hadisələr deyil. Biz dünənki müzakirələrimizdə də bu cür halların əslində etiologiyasının çox dərin olduğunu bir daha diqqətə çatdırdıq. Yəni, mübarizəni əslində çətinləşdirən məqamlardan biri də burada fərdi faktorların çox yüksək rol oynaması və faktorların özlərinin çox şaxəli və eyni zamanda həddindən artıq sayca çox olmalıdır. Yəni, bu halda biz bu cür cinayətlərin qarşısının alınması üçün də təbii ki, artıq çox vektorlu bir iş aparmaq məcburiyyətində qalırıq. Məişət zorakılığı ilə bağlı əlbəttə ki, bir sıra faktorlar önə çəkilir. Burada stereotiplərin olması, yəni bu artıq milli belə deyək, qaydalarla, ənənələrlə, mental dəyərlərlə əlaqələndirilir. Əlbəttə ki, bu düzgün deyil, bunlara qarşı mübarizə aparılmalıdır. Eyni zamanda burada ailə ənənələrini önə gətirirlər və digərləri pis vərdişlərin olmasını, alkoqollu içkilər, burada narkotikdən istifadə məsələsi önə gəlir. Eyni zamanda biz əgər məişət zorakılığının yəni erkən nigahlarla əlaqəli olduğuna baxsaq, burada da əlbəttə ki, müəyyən mənada təsirlərin olduğunu görürük. Təhsil məsələsində geriləmələr, yəni cütlüklərin bir-birlərini anlamaması, onların arasında psixoloji ünsiyyətin çox zəif olması, bəzən isə bunun münaqişə yaradacaq dərəcədə demək, fəsadlı olması. Yəni, bu cür halları təbii ki, biz görürük. Yəni, səbəblərin çox olması, mübarizə tədbirlərinin aparılması məsələsində də müəyyən maniyələr yaradır. Əlbəttə ki, bu heç də məsələyə qarşı, yəni, bizim mübarizə tədbirlərində bir növ sədd olduğuna görə geridə dayanmağımızı yox, əksinə daha da irəliyə getməyə bu məsələdə və cəmiyyəti haqlı olaraq narahat edən, ümumilikdə mən düşünürəm ki, cəmiyyətin sağlam inkişafına həddindən artıq təsir göstərən bu cür halların qarşısının alınması üçün səfərbər olmalıyıq. Mən düşünürəm ki, burada biz bəli, artıq qanunvericilik bazasından danışıq, o var, onu müəyyən mənada təkmilləşdirmək, sərtləşdirmək və s. etmək olar. Amma eyni zamanda söyləməliyəm ki, bu məsələdə dövlətin yanında, yəni hüquq mühafizə orqanları təbii ki, öz işlərini görməlidirlər və görürlər, amma eyni zamanda cəmiyyətin özündə, vətəndaş cəmiyyətinin üzvlərinin burada fəal iştirakı lazımdır, yerli icra hakimiyyətlərinin burada fəal iştirakı istəniləndir. Ümumilikdə ictimai fəalların burada xüsusi aktivlik göstərilməsi çox arzu olunandır. Və mən düşünürəm ki, bu cür inklüziv yanaşmalı, yəni bütün tərəflərin çox effektiv iştirakı ilə bu cür halların qarşısını müəyyən mənada almaq olar. Bəzi təkliflərdə ailə psixoloqlarının yaradılması, ailə psixoloqu institutunun təsis olunması ilə bağlı da yəni fikirlər səsləndirilir. Əlbəttə ki, biz
başka ülkelerin beynəlxalq təcrübəni burada istifadə edə bilərik. Amma yenə də söyləmək istəyirəm, bu elə bir haldır ki, yəni burada artıq biz istəsək də istəməsək də mental dəyərlərimizə, ailə ənənələrimizə, milli mənəvi dəyərlərimizə hörmətlə yanaşmalıyıq. Yəni xaricdə olan Avropada, Birləşmiş Ştatlarda və yaxud da ki yaxın şərqdə olan təcrübələr, dəyərlər, yəni Azərbaycan cəmiyyəti üçün və eləcə də söyləmək istəyirəm ki, yəni universal olaraq bütün cəmiyyətlər üçün keçərli deyil. Yəni burada spesifika var və məsələnin çətinləşdirən məqamlardan biri də məhz spesifikanın olmasıdır. Təşəkkürümüzü bildiririk sizə. Ətraflı şəkildə fikirlərinizi bizimlə bölüşdünüz və dəyərli izləyicilərimiz bəzi statistik məlumatları da təqdim edək. Daha sonra isə studiyamızda müzakirəyə davam edəcəyik və qəsdən sağlamlığa zərər vurma cinayət növü üzrə zərər çəkənlərə də diqqət yetirək. Burada qadınlar daha azdır, yəni 31,8%, kişilər isə 68,2% təşkil edir. Amma bir məsələni də diqqətə saxlayaq ki, burada söhbət həm də kişilərin kişilərə zərbə vurmasından gedir. O səbəbdən də kişilərlə bağlı statistika biraz yüksəkdir. Az ağır zərər vurmaya dair statistikaya da nəzər salsaq, görürük ki, burada da yenə də daha çox təcavüzə məruz qalan məhz xanımlardır. Qadınlar 78,2%, kişilər isə 21,8% təşkil edir. Yüngül zərər vurmada da yenə də qadınlar 78,2%, kişilər isə 21,8% təşkil edir. Və əzab vermə növü üzrə törədilən cinayətlərdə də kimlər zərər çəkib? Ən çox qadınlar zərər çəkiblər. 87,5%, kişilərdə isə bu rəqəm 12,5% təşkil edir və digər növ cinayətlər üzrə zərər çəkənlər də təəssüflər olsun ki, qadınlar da 63%, kişilər isə 37%. Bütün bunları, rəqəmləri artıq təhlil etdikdə mənzərə bizə aydın olur və xüsusilə də əzab vermə növü üzrə törədilən cinayətlərə baxanda 87,5%-lik bir nəticə var qadınlarla bağlı. Təbii ki, problemləri görürük, bilirik, müzakirə edirik, amma həlli istiqamətində nə edə bilərik? Əsas problemlərdən, əsas suallardan biri ondan ibarətdir. Sevil xanım da problemləri sadaladı, bir-bir söylədi və qanunvericilikdə də bu öz əksini tapıb. Amma icraatda bunu necə icra edək? Yəni, necə bütün bunların qarşısını ala bilərik? İnkişaf etmiş ölkələr, qərb ölkələri buna necə nail olublar? O təcrübəni necə tətbiq edək? İlk öncə bu statistikaya bir şərh bildirmək istəyərdim. Bəzən biz, məsələn, son 3 ayda, son 4 ayda 25 qadın qətlə yetirilir. Bu bir monitoringdir. Təbii ki, rəqəm daha çoxdur. Sadəcə bizim media monitoringdə apardığımız müşahidə onu göstərir ki, qədər qadın qətlə yetirir. Və biz bunu cəmiyyətə çatdıranda deyirlər ki, bəs niyə paylaşmırsınız neçə kişi qətlə yetirilir? Və məsələ odur ki, bizim statistikamız sırf məhşət zorakılığından söhbət gedir burada. Yəni, kişinin ailə zəminində və yaxud qardaş, bacı, ata tərəfindən öldürülən qadınlardan söhbət gedir. Yəni, onlar əks bir şey yoxdur orada ki, biz onu paylaşaq. Yəni, 25 yoldaşı atası qardaş tərəfindən öldürübsə, bunun əksi bizdə yoxdur ki, 25 kişi bacısı anası tərəfindən öldürülüb. Yəni, bax, bunu mən üzümü tutub izləyicilərə demək istəyirəm ki, yəni biz bu cür paylaşımlar, bu cür statistika dedikdə əksi bunun yoxdur. Ona görə bəzən biz bunu bu qədər faizlə göstəririk. Çünki reallıq da odur. Yəni, reallıq odur ki, daha çox qadınlar öz qohumları, yoldaşı, partnerları, ataları tərəfindən öldürülür. Məryəm xanım, mən qadınların sosial-iqtisadi həyatımızda roluna dair bir məsələ sizdən öyrənmək istəyərdik. Təəssüf ki, dünyada da bu problem var. Məsələn, dünyanın hətta aparıcı ölkələrində ortalama kişinin əməyinin 1 saati 1 dollara satılırsa, qadında təxminən bu 80 sentdir və ölkəmizdə qadın kişinin aldığı əmək haqqının cəmisi 60%-ini ala bilir. İşçilərin sırasında da 58% xanımlarımızdır. Bu cəmiyyətin problemidirmi və yaxud da bunu qanunlarla bu problemi həll etmək mümkündürmü və yaxud ümumi problem nədir? Bu, ümumiyyətlə, maaş məsələsində, iqtisadi məsələyə gəldikdə onlar niyə görə o faiz göstəricisi var? Çünki rəhbər vəzifələrindən söhbət gedir orada. Yəni, rəhbər vəzifələrində daha çox kişilər olduğuna görə həmən o faiz alınır. Yəni, onun görə yox ki, kimsə bilə-bilə bunu az verir. Elə deyil. Sadəcə, ümumi statistika biz baxsaq, ortalama Azərbaycan üzrə maaş 800 manat kişilər üçündür, 500 dövlət qurumlarında, 500 manat qadınlar üçündür. Amma o 300 manat fərq ona görə deyil ki, qadın və yaxud kişi ayrı seçkiliyi var. Sadəcə, rəhbər vəzifədə daha çox kişilər olduğuna görə elə bir rəqəm yaranır, boşluq yaranır ortalıqda. Və deyirsiniz ki, nə eləməliyik? Burada mən düşünürəm ki, ilhamlandırma getməlidir. Yəni, qadınları ilhamlandırmaq, qadınları, yəni bu cümlələri işlətməmək ki, sən uşağa kim baxacaq, sən işləsən və yaxud sən nə vaxt ailə quracaqsan, gecikirsən, hamı ailə qurub bir dənə, sən qalmırsan. Yəni, bu cümlələri biz istifadə etdikcə istər-istəməz qadın bir addım arxaya atır ki, yəni
mən ətrafımdakı atam, qardaşım, yoldaşım məni dəstəkləmirsə, mən tək qalacağım. Təbii ki, mən həm ana olmaq istəyirəm, həm işləmək istəyirəm, həm təhsil almaq istəyirəm. Yəni bu bərabərlik dedikdə biz qətiyyən demirik ki, kişilər çıxsın evdə otursun, qadın getsin işdə. Elə bir mesaj yoxdur burada. Sadəcə hər şeyi balanslaşdırmaq olar. Yaxud da biz demirik ki, qarşılıqlı anlayışla etmək olar. Yaxud da biz demirik ki, Musa Quliyevin söylədiyi kimi deputat qadınlar evdə işləsin və kişilər pul qazanıb onlara ev işlərinə görə pul ayırsınlar. Qətiyyən gender bərabərliyi dedikdə bu nəzərdə tutulmur. Ev işlərinə görə qadına pul vermək və yaxud da bu kimi hərəkətlər, addımlar atmaq nəzərdə tutulmur. Təşəkkürümüzü bildiririk sizə. Studiyamızın qonağı olduğunuz və aktual mövzu ətrafında geniş şəkildə öz fikirlərinizi bildirdiniz. Təşəkkür edirəm. Çox sağ olun, Məryəm xanım. Belə, dəyərli izləyicilərimiz, təbii ki, bir sıra məsələlər elə dünən də müzakirə olunmuşdu və Bahar Muradova da bir məqamı vurğulamışdı və söyləmişdi ki, biz parlamentdə reproduktiv sağlamlıq haqqında qanunu müzakirə edərkən bəzi kişi deputatlar söyləyirdilər ki, əgər hər hansı bir şəxsin övladı olmursa, o zaman ikinci həyat yoldaşı yəni ala bilər və o zaman söyləyirdi ki, Bahar Muradova söylədi ki, təəssüflər olsun ki, parlamentdə belə fikir söyləyən deputatlar da var idi və bugün biz həmin deputatlarla birgə bu məsələnin həllinə nail olmalıyıq. Bir xəbərimiz var, istəyərdik son olaraq onları çatdıraq Çinarə. Biz bayaq müzakirə elədik, qanunsuz İran yükləri artıq Azərbaycan ərazisində buraxılmayacaq və Xankəndində qanunsuz yükdaşı İran sürücülər artıq ölkələrinə qaytarılıb. Bununla bağlı Dövlət Gömrük Komitəsi məlumat verir və məlumatda qeyd olunur ki, Azərbaycan humanizm, qarşılıqlı hörmət və mehriban qonşuluq prinsiplərinə çıxış edərək və xoş niyyət nümayiş etdirərək İran vətəndaşlarının adları qeyd olunub, müvafiq razılaşmaya əsasən bu gün səhər saatları öz ölkələrinə qaytarılıblar. Bəli, yeni xəbər də təqdim etdik. Dəyərli izləyicilərimiz, sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Az sonra yenidən görüşəcəyik. İndi saat 24-də xəbər zamanıdır.